Ya Allah qardaşlar, salam, hər vaxtınız xeyir olsun. Həmişəki kimi qardaşımız xidmətimizdədir, özü də canla başla. Qardaşlar, sizə bir dənə gəzən ev göstərirəm. 745. Bomba kimi vəziyyətdədir. 4-4 motor benzinli, kateqoriki yağ yemə söhbəti yoxdur. Vakuum qapılara kimi hamısı işlək vəziyyətdədir. Birinci sahibidir. Baba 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 bir dənə qardaşımsan bax, hamısı işlək vəziyyətdə. Gəl bir dənə bu qabaq hissəni də çək. 4 dənə təzə təkər altında, koja salon, lyuk, maşın göz qabağındadır. Get, deyəm bir dənə motorxanasını da göstərdim. Motorxanasını da təqdim edirəm sizə qardaşlar. Baxın görün xoşunuza gəlsə qiymətini axıra kimi izləmədə qalın. Qiymətini axırda qeyd eləyəcəm sizə. İli 2002-dir qardaşlar. 4-4 motor benzindir. 205 min original probekdir. Dəyişilən detal yoxdur. Sənədləri qaydasında motor nömrəsi, BAN nömrəsi, uzun sözün qısası maşın göz qabağındadır. Bu dəqiqə deyiliş qiymət 10.800 manatdır. Kredit yükün ödəniş 5000 manatdır. Bu 745 kimə maraqlıdır? Bizlə əlaqə saxlasın, tam şəkildə məlumat verək. Həmişə dediyimiz kimi hər də maşınların satışı bizdədir. Allaha əmanət olun. Görüşənə qədər xoşunuza da gəlsə bəyənməni yaddan çıxarmayın. Sağ olun qardaşlar.